Salam, hər vaxtınız, hər anınız xeyir olsun, dəyərli Kanal 3 izləyiciləri. Kanal 3 efirində bugün qadın gender məsələləri haqqında danışacağıq. Əslində, bugünkü verilişimizin əsas mövzusu Azərbaycanda qadın təşkilatlarının vəziyyəti və onların gender problemlərinin həllində imkanlarıdır. Çox dəyərli qonaqlarımız var, yəqin ki, onları həm bizim efirdən, həm digər efirlərdən yaxşı tanıyırsınız. Mehriban Zeynalova məndən sağ tərəfdə Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sədri Mehriban xanım xoş gördük. Və Şəhla İsmail, Şəhla xanım da bizim efirdə dəfələrlə olub. Rasional İnkişaf Uğrunda Qadınlar Cəmiyyətinin sədri. Xoş gördük Şəhla xanım, hər vaxtınız xeyir olsun bir daha. Suallara başlayaq. Yəni, bəlkə də Azərbaycan cəmiyyəti üçün qadınların hüquqları məsələsi problem olaraq yenidir, amma yəni ortaya çıxan problem var. Amma bu məsələnin kökləri çox qədim tarixə bağlanır. Yəni, bu həm də bir mental problem kimi ortaya çıxıb zaman-zaman. Bəlkə də bizim həyat, məişət şəraitimizdən ortaya çıxan problemdir. Amma açıq etiraf etməliyik ki, son zamanlar gender məsələsi son illərin, bəlkə də son 10 illiklərin məsələsi kimi ortaya çıxıb və bugün də biz həmin aktual olan problemin həlli ilə bağlı iki dəyərli qonağımızla söhbət edəcəyik. Nədən başlayaq? İlk öncə istəyərdim ki, ölkədə qadınların əsas problemləri deyəndə ilk ağla gələn hansı məqamlardır? Buyurun, Mehriban xanım, sizə eşidək. Qadınların problemləri, ağla ilk hansı gəlir? Bununla başlayaq. Ağla çox şey gəlir. Əslində, ilk büyünlərin müzakirə olunan məsələlərdən biri zorakılıqdır. İkinci, zorakılıq həyatın müxtəlif sahələrindir. Bu təkcə ildə deyil, bu tutaq ki, iş yerində cinsi qısnama ola bilər, yolda ola bilər və yaxud hansısa qeyri-bərabər münasibət ola bilər. Yuxarı səviyyədə, məsələn, gender balansın pozulması ola bilər. Baxırıq ki, məsələn, parlamentdə qadınlar kişilərdən düzdür. Digər ölkələrə baxanda eyniləşməyə doğru gedirik. Amma kifayət qədər təmsilçilik məsələsi həmişə aktual mövzulardan biridir və yaxud da ki, nazirlər, nazir müavinləri, qadınların olması məsələsi, müzakirə predmetidir. Və bu məsələlər gündəlik həyatımızda müzakirə olunur. O cümlədən, eyni zamanda gündəlik həyatımızda gündə öldürülən qadınlarla bağlı məlumatları alırıq. Və bu məlumatlar da bizi məyus edir. Yəni, qadınlarla bağlı ümumi mətbuatda gedən yazılar, qadınlarla bağlı fikirlər, qadınlara qarşı münasibətin dəyişməsi və əgər, məsələn, 20 il bundan əvvəl qadın müqəddəs obraz kimi qələmə verilirdisə, indi qadın obrazında fərqli bir çalarlar ortaya çıxmağa başlayıb, bu da qadına qarşı münasibətin daha da gərginləşməsinə və pisləşməsinə gətirib çıxarda bilər. Və bu, gündəlik həyatımızda gördüyümüz məsələlərdir və problemlər çoxdur. Problemlər məhz gender məsələsi ilə bağlıdır, bərabərlik məsələsi ilə bağlıdır. Deyir, demək olar ki, bütün qanunlar bizim bərabərliyimizi təmin edir, amma defakta həyatda görürük ki, bu bərabərlik kifayət qədər deyil, heç 50-50% də gəlb çatmır bəzanlarda. Təşəkkürlər, Mehriban xanım. Mən olaşı sualdan Şəhlə xanımın cavabını eşidək. Buyurun. Çox sağ olun, Rüfət bəy. Mən Mehriban xanımın fikirlərinə tam olaraq qatılıram. Eyni zamanda onu bildirmək istəyirəm ki, gender əsaslı zorakılıq, hansı ki bizim cəmiyyətdə çox yayılıb və düşündüyümüzdən daha çox yayılıb. Çünki biz adətən gender əsaslı zorakılığı, fiziki zorakılıq olduqda hesab edirik ki, bu zorakılıqdır. Amma onun daha hiləgər formaları var ki, bu psixoloji və iqtisadi zorakılıqdır. Və demək olar ki, bütün Azərbaycan ailələrində yuxarı-aşağı bu və digər şəkildə hansısa bir çalar mövcuddur. Amma mən gender əsaslı zorakılığa bir problem kimi baxsam da, öz-özlüyündə onu həm də bir fəsad olaraq görürəm. Çünki bu, bütövlükdə qadınlara qarşı yanlış yanaşmadan qaynaqlanan, yəni bütövlükdə bir stereotipik düşüncə var, gender əsaslı stereotipik düşüncə var ki, hansı ki daha sonra ayrı seçkiliyə gətirir və ayrı seçkilikdən sonra artıq biz bilavasitə zorakılığı görürük, yəni ayrı seçkiliyin ən ali formasını görürük. Və bu stereotiplər nədən qaynaqlanır? Əzəldən qadına yalnız ev daxili olan işlərə məsul bir şəxs kimi baxılıbdır. Amma biz bugün artıq 21-ci əsrdə yaşayırıq və bugün Azərbaycan qadın
qadını kişilərlə bərabər ailənin bütün yükünü üzərində daşıyır. Yəni təkcə evin içinə cavabdeh deyil, həm də çölünə cavabdehdir. Həm də uşaqların tərbiyəsi ilə bərabər onun deyək ki, onların təhsili ilə bağlı, onların gələcəyin formalaşdırılması ilə bağlı mühüm qərarlar qəbul etməkdə və onun maddi təminatını ailəyə gətirməkdə cəlb olunubdur. Bununla da artıq cəmiyyətdə bir çaşqınlıq olub. Bir tərəfdən ənənəvi bir yanaşma var ki, kişi çöldə, qadın içəridə. Digər tərəfdən də biz görürük ki, qadının deyək ki, o ənənəvi çöl işlərinə də bərabər, bəzən də hətta kişidən də artıq bir töhfəsi olduğu halda qadın nədənsə yenə də dəyər mənasında çox da dəyərləndirilmir qadının rolu. Və bax, bu təzad, bu keçid dövrünün təzadı sözsüz ki, müəyyən negativ fenomenləri gətirir, çıxardır ki, onlardan da biri zorakılıqdır. Və hesab edirəm ki, biz ilk öncə bütün o zorakılıq və yanlış yanaşmada olan o birinci qatı ki, akademik belə şkalada baxsaq, məhz stereotiplərdir. Çünki stereotip düşüncədir. Biz düşüncə səviyyəsində qadınlara qarşı münasibəti dəyişə bilsək cəmiyyətdə və özümüzdə, ailədə, sözsüz ki, fərqli nəticələri gətirib çıxarır. Çünki düşüncəni dəyişə bilsək, böyük ehtimalla ki, yanaşmada dəyişiklik olacaq. Yanaşmada dəyişiklik olsa, ayrı seçkilin qabağını alacaq və ayrı seçkilin qabağını alsaq, əlbəttə ki, zorakılığa qədər gəlib çata bilmərik. Təşəkkürlər, Şəhra xanım. Əslində biz biraz bunun təsnifatını müəyyən eləməliyik ki, bizdə bu gender əsaslı problemlərin nədən qaynaqlanır? Bəziləri, bayaqları verilişin əvvəlində də mən dedim ki, bizdə bəlkə mental dəyərlərdə də bu var. Bunu itiraf eləməliyik, nə qədər acı olsa. İctimai təfəkkür məsələsi var, qanunlarda boşluq məsələsi var. Eyni zamanda deməliyik ki, qanunların tətbiqi məsələsində də problemlər var. Və əlbəttə ki, bugün günümüzdə üzləşdiyimiz ən aktual və həm də ən üzücü məqam olan iqtisadi sosial məsələlər. Yəni, bunu necə təsnifat edək? Bəlkə, Mervan xanım, sizinlə davam edək. Gender əsasında zorakılığın daxil olur məsələlər. Bir var ümumi gender məsələsini müzakirə edirik. Bir də var gender əsasında zorakılıq məsələsini müzakirə edirik. Və burada problem təkcə məişət zorakılığı deyil. Burada insan alveri problemi var, burada cinsi qısnama var, iş yerində cinsi qısnama var, zorlanma məsələsi var və məsələnin müxtəlif aspektlərinə baxanda görürük ki, hazırda mən bir tədqiqat aparıram, kişilər arasında aparıram və ondan qabaqda digər bir tədqiqatım var ki, insan alveri mövzusunda tədqiqatı aparıram və insan alverinin yaranma səbəblərini öyrənmək istəyirəm ki, məsələn, nə üçün qurbana çevrilir, nə üçün cinayətkara çevrilir. Bu aspektləri öyrənməyə çalışıram. Tam tamamlanmayıb, amma ilkin təhlillər göstərir ki, məsələn, sosial problemlər bu münasibətlərin gərginləşməsinə və insanların tutaq ki, qurbana çevrilməsi və yaxud cinayətkara çevrilməsi üçün əsas olmasa da vacib meyyarlardan biridir, amillərdən biridir. Və burada digər çoxlu amillər var. Məsələn, ola bilər ki, təhsil məsələsi, təhsil faktoru ola bilər, bu ola bilər, ətraf mühitin məsələsi, ənənə, stereotiplər, Şəhra xanım dedi və bizdə daha çox bu stereotiplər, məsələn, dünənləri bəzi mənbələrə baxıram, orta əsr Azərbaycan ailəsi və indiki Azərbaycan ailəsi və qəribə bir ifadə gedir ki, Azərbaycan ailəsi öz simasını dəyişmir və orta əsrdən bu yana. Yəni, patriarxat sima qalmalıdır və böyüyə hörmət, kişinin rolu yüksəkdə dayanmalıdır və heç cürə kişi bu rolu dəyişməməlidir. Qadın işləsə də bərabərlik anlamı, ailədə bərabərlik anlamı. Məsələn, mən nəyə görə kişilərlə işləməyə başlamağa çalışıram? Çünki bu tədqiqatın özündə də görürük ki, əksər iştirakçılar təhsilli olmasına baxmayaraq, onların da fikrində 50-50-yə çox asallarda razılaşmaya gəlib çıxardılar ki, məsələn, qadının rolu bərabər ola bilər bizlə. Qismən razılaşırlar. Amma növbəti sualda görürsünüz ki, bu razılaşma dəyişir və tamamilə fərqli fikirlər ortaya çıxmağa başlayır və heç cür razılaşmaq istəmirlər ki, qadınla ev içində bərabər olmaq olar. Ümumiyyətlə, inkar edirlər qadınla bərabərliklərini tam qəbul edir. Burada bir aşiyyə çıxım, Meyra Baxan. Bəzən cəmiyyətdə bu şəkildə ailələrə deyirlər ki, bu davamlı ailələrdir, bunların köklü olur, boşanmalar olmur. Bir pozitiv baxırlar. Buna necə baxırsınız? Yəni, patriarkal ailəsi. Bəli, bəli, bəli.
müasir dünyanın biz istəsək də, istəməsək də qloballaşmalı müəyyən bizim ailələrə təsiri var. Və əgər, məsələn, çoxları bunu zor yolu ilə idarə etmək, tabi etdirmək, məsələn, dünən bir neçə gün bundan öncəki hadisə, həkimin öldürülməsi və yaxud ondan əvvəlki digər hadisələrin baş verməsi, bu zorla tabi etdirmək və patriarxal sistemi qoruyub saxlamaq, göz qorxuzmaq və yaxud bunları idarə etmək və digərlərinə mesaj vermək ki, görsünüz kişinin sözü keçməyəndə və yaxud sən mənim əmlakimsən, mən istədiyim kimi idarə olunmazsan. Əgər sən buna etiraz edirsənsə, demək sən ölməlisən və yaşamamalısın. Əslində, mesajın arxasında dayanan budur və digərləri də bu aspektdən görürsünüz ki, qorxu içərisində yaşayır. Təhsildə xanımların problemləri daha çox öz nüfuzunu itirməmək və zəif görünməmək, üzlərinə qarşı münasibətin, hürmətinin azalmasından ehtiyat etməkdir. Və son zamanlar gördük ki, təhsildə xanımlar arasında da qətl hadisələri baş verir və bu həqiqətən düşündürməyə və həyəcan siqnalı çaldırmağa vadar edir. Amma ümumiyyətlə götürəndə yenə deyirəm, bərabərliklə bağlı biz ictimai şuurda çox, məsələn, sual verirlər ki, bu qadın QHT-ləri bu qədər çalışırlar və yaxud bu qədər layihələr, bu qədər filanlar. Ümumi şərait də o, tutaq ki, bir 10 il bundan qabaq biz rayonlara çıxırdıq, rayonlarda kifayət qədər maarifləndirmə işləri aparırdıq, kifayət qədər orada kadrlar deyirik də, məsələn, ocaqlar yaradırdıq ki, o qadınlar digərlərinə dəstək verməyə çalışırdı və müəyyən problemlər erkən aşkarlanırdı, bunun qarşısını almaq olur. İndi bu pandemiya dövrü və biraz qeyri-hükumət təşkilatlarının fəaliyyətlərində də həm maliyyə çətinlikləri, həm biraz o müxtəlif bariyerlərin yaranması gətirib çıxardı. Amma ittiham olunan qadın təşkilatlarıdır. İttiham olunurlar ki, siz bu qrantları, birinci biz davamlı qrant almırıq və davamlı maliyyə ala bilmirik. İkinci məsələ, bunu konkret etmək üçün hər dəfə mən deyirəm, bütün qadın təşkilatları yığılmalıdır, xəritələşməlidir, hansı rayonda hansı problemlər daha kəskindir. Yəni, eyni məsələni hər yerdə təkrar eləmək olmaz. Məsələn, belə rayon var ki, orada bu məsələyə hələ ehtiyac yoxdur. Yəni, o qırmızı işıq yanmır, deyək ki, o məsələni orada bu dəqiqə həll eləmək lazım görür. Bir ildən sonra həll eləmək olar. Amma eyni təkrarlanmış mövzular, məsələn, maarifləndirmənin özü. Tutaq ki, maarifləndirmənin özünü də maarifləndirən şəxslərin hazırlıq səviyyəsi olmalıdır və onlar inandırmağı bacarmalıdır. Onlar eyni zamanda problemləri aşkar ortaya çıxartmalıdır. Bu baxımdan hələ ki, demək olar ki, cəmiyyət necə bizim də fəaliyyətimizi bəlkə də elə qiymətləndirmək olar. Çünki bizim özümüz də zəifləmişik. Halbuki vaxtı ilə çox güclü QHT-lər var idi Azərbaycanda. Kifayət qədər problemləri vaxtında aşkarlayırdı və problemlərin qarşısını almaq mümkün olur. İndi maliyyələşmə məsələləri biraz çətinləşib. Digər məsələlər çətinləşib. Bu baxımdan QHT-lər də demək istəməzdim ki, qeyri-peşəkardılar, amma elə mövzular var ki, o mövzularda gərək o məsuliyyət sizin olsun. Bə. Sən özünə qarşı da tələbkar olmalısan, eyni zamanda auditoriya qarşı da həssas olmalısan ki, müxtəlif suallara cavab verməyə hazır olasın. Biraz çox danışdım deyəsən. Çox təşəkkürlər Mehriban xanım. Əslində, mən növbəti suala keçmək istəyirəm, amma bu sual məncə verilişimizin əsas mesajını çatdırmaq üçün çox önəmlidir ki, qaynaqlar müəyyən olma. Əlavəniz varmı? Yəni bu qaynaqlar? Rüfət bəy, Mehriban xanımın sözlərinə əlbəttə ki, qatılıram, amma bir də onu qeyd eləmək istəyirəm ki, bütövlükdə elə bir amil yoxdur ki, təklikdə təsir eləsin bu məsələ. Yəni biz deyə bilmərik ki, bu yalnız təhsilsizdir, ya yalnız sosial iqtisadi vəziyyətdən qaynaqlanır və bu tək Azərbaycan üçün keçərli deyil. Bütün dünya üçün keçərlidir. Bütövlükdə əlbəttə idarə etmə sistemi demokratik olanda bunun dərəcəsi bir qədər yüngül olur, amma ağırlaşdırıcı faktorlarda bütün sadaladığınız faktorlara təsir demək olar. Bir də Mehriban xanım bir neçə dəfə bu genderlə bağlı bir bərabərlik sözünü ki, biz gender bərabərliyini bir klişə kimi ifadə edirik. Mənə gəlir bir də ən böyük qaynaqlardan biri biz gender bərabərliyini bütövlükdə anlaya bilmirik bir cəmiyyət olaraq. Biz nədənsə bərabərliyi eynilik kimi qəbul edirik və bunun elə kökündə yanlışlıq durur. Çünki daha doğrusu yanlışlıq elə burdan qaynaqlanır. Biz heç bir halda
bərabərliyi, eynilik kimi tuta bilməli. Çox vaxtı mən 25 ildə artıq gender bərabərliyi ilə gender akademik səviyyədə məşğul oluram və çox tez-tez mənə müraciət edilən suallardan ki, Şalxam, kişi ilə qadının necə bərabər olmağını deyə bilərsiniz? Yəni, biz bu qədər fərqliyik. Məsələ də burasında da əlbəttə biz fərqliyik. Biz fiziki fərqliyik, fizioloji fərqliyik, biz psixoloji fərqliyik, emosional fərqliyik. Yəni, bizdə bütün sistem tamlıqla beyin daxil fərqli çalışır. Ona görə fərqli çalışan sistemlərə eyni yanaşmanın tətbiq edilməsi çox yanlışdır və zaten də genderistlər məhz buna can atmırlar. Onlar sadəcə gendera uyğun olan, gendera həssas qadın və kişinin ehtiyaclarına uyğun, bütövlükdə bir təbii ehtiyaclarına bir qadın-kişi kateqoriyası kimi. Bir də əlbəttə insanın özünün də əlavə ehtiyacları var ki, bu yaşa görə dəyişə bilər, sosial statusa görə dəyişə bilər və s. Və bunla, bu amillərdə nəzərə alaraq bütöv bir sistemli yanaşmadan söhbət gedir ki, bax bu sistemli yanaşmanın elə özəyində o gender bərabərliyi və eynilik məsələsi böyük bir anlaşılmazlıq doğurur. Biz gender bərabərliyi deyəndə, gender rolların doğru paylanmasını deyəndə, bərabər paylanmasını deyəndə qətiyyən o demək deyil ki, ev məişət qayğılarını 50-50-yə bölməliyik və yaxud da 2-4-6-nı ər eləməlidir, deyək ki, 1-3-5-i qadın eləməlidir. Xeyr, bu tam normal danışıqlar əsasında bir-birinin ləyaqətini alçalmadan bir kompromis variantla başlayan bir danışıqlardır ki, ailə miqyasında bu cürdür, cəmiyyət miqyasında, başqa cürdür, dövlət miqyasında bir fərqli müstəvidədir. Bu da əslində mahiyyətcə bilirsiniz, bərabərlik deyəndə mən təbii ki, fiziki bərabərlikdən söhbət açmıram. Orada sosial rolların bərabər bölünməsindən və cəmiyyətdə bərabər iştirakçılıqdan danışırıqsa, məsələn, ailədə qadının, mən də onu düşünürəm ki, hər hansı müzakirələrdə biz bir çox hallarda konkret tələb edirik ki, məsələn, yox qadın paltar yürürsə, kişi də burada bərabər bölmək olar. Yəni, fəaliyyətləri bölmək olar. Olur bizim ki, hansısa məsələdə kişi güclüdür və bunu etmək onda daha yaxşı alınır. Amma bu şəxsi bir yerdə oturub razılığa gəlmək məsələsidir. Biz də... Necə, bir yerdə oturub bunu yəni, razılığa gəlmək? Məsələn, ailə qurmamışdan öncə və yaxud da ailə quranda bu sosial rolları yaxşı böldükdə o ailədə problem olmur. Həmin ailədə çətinliklər olmur. Yəni, tutaq ki, məsələn, sabah uşağın məktəbə aparılması məsələsidir. Qadın deyə bilər ki, mən məsələn səhərlər işdə oluram, həyat yoldaşımın bu saatı boşdur. Burada əgər razılaşma olursa və həmin uşağın məktəbə aparılmasında ata o rolu öz üzərinə götürürsə, bu da bir köməkdir və fəaliyyətin paylaşılması da bölüşməsidir. Yəni, əksər hallarda məsələn qadınlar elə tələb edirlər ki, kişi, mən yemək pişirirəmsə, kişi pişirir. Bilirsiniz, bəzi hallarda görürsünüz ki, kişilər daha yaxşı yemək pişirir və bunu böyük məmuniyyətlə öz üzərinə götürə bilir. Amma burada könüllü yanaşma məsələsi var, məcburi yanaşma olmalı deyil. Təəssüf ki, Şəhva xanım dediyi kimi, düşüncələrdə belə bir fikir var ki, yox, onu mən məcbur etməliyim və onu vadar etməliyim ki, məsələn, paltar da ütüləsin və yaxud, məsələn, yemək də pişirsin, filan da ütüləsin. Bu belə olmalı deyil. Bu, əslində, zorakılıq üçün mühiti yaradır və zorakılığa rəvac edir. Təxminən bir il və bəlkə də biraz artıq öncə ölkənin tanınmış siyasətçilərindən birinin bir müsahibəsi dərc olundu. Elə mövzu ondan düşmüşkən soruşmaq istəyirəm. İsrarla deyirdi ki, qadın və kişi bərabər ola bilməz. Necə ki, özəlliklə Azərbaycan kimi, bəyərdə dediyiniz kimi, hələ də bizim ailələrimizdə o patriarkal düşüncə hakimdir. Məsələn, kişilər necə olur? Hərbi xidmətə gedirlər, qadınlar getmir. Burada deməli, bərabərlik pozulur. Yəni, necə düşünürsünüz? Bu aspektdən dəyərləndirmək olarmı o bərabərlik məsələsini ki, Şəhri xanım dedi ki, fiziki bərabərlik mümkün deyil. Orada, məsələn, İsrail ordusunda, İran öz ordusunda, məsələn, deyilsin, qadınlar Amerika var və ya Amerikada qadınlar var. Var. Bizim köklü belə mental düşüncəmizə görürək, kişilər qadınlara jest edir, humanizmdir və qadınları qorumaq, onun belə qayğısını qalmaq və əslində mahiyyətcə amma qadınlar var ki, orduya getmək istəyir, döyüşdə də olub, müharibə dövründə də qəhrəman qadınlarımız var. Lakin məsələ ondadır ki, əgər hər hansı qadın orduda çalışmaq istəyirsə, ailə tərəfindən imtina olunmaq halları da olur bəzi hallarda. Yəni, onlar heç cür qəbul edə bilmir ki, qadın kişinin içərisində ola bilər və burada bir məsələ ortaya atırlar ki, onunla pamuk bir yerdə ola bilməz. Mən təbii ki, dünyada heç
konkret bərabərlik heç nə də yoxdur. Hətta əlinin iki əl arasında bərabərlik, eynilik yoxdur. Haklısın. İki qulaq arasında eynilik yoxdur. Yəni gözlər arasında eynilik yoxdur. Hocam, o baxımdan biz deyə bilmərik ki, bütün dünyada fərqlilik var və o cümlədən kişi və qadın arasında fərqlilik var. Amma əgər mən düşünə bilirim, bilirəmsə, mən hər hansı məsələlərdə daha yaxşı bacarıramsa və yaxud bunu yaxşı daha icra edirəmsə, mənim üçün o bərabərlik imkanı niyə olmamalıdır və mənə qarşı zorakılıq olmalıdır ki, sən danışmamalısan, susmalısan, ona görə ki, mən kişiyəm və mən daha yaxşı bilirəm, mən daha sənin ağlayam. Bu baxımdan bərabərlik məsələsində mən deyirəm ki, olar mı, mən buna birdən kiçik şərh verim. Bərabərlik deyəndə haqlar, imkanlar, resurslar və müdafiədən söhbət gedir. Yəni, çatımlıq bərabər olmalıdır, imkan çatımlığı. Və biz deyəndə ki, bərabərlik bərabər olmalıdır, yenə də eyni beynimizdə düşünərik deyirik. Məsələn, əgər biz səhiyyə sisteminə çatımlıqdan söhbət gedirsə, biz düşünürsə ki, qadınlar da kişilər də ildə bir dəfə check-up-dan keçirlər. Bu elə özəldən yanlışdır. Çünki biz eyni yanaşırıq, amma qadının check-up-ı ilə kişinin check-up-ı arasında ehtiyaclar baxımından fərq var. Haklısın. Qadın təbii ana olma funksiyasına görə bu Dünya Səhiyyə Təşkilatının rəqəmidir ki, 5 dəfə kişidən artıq həkimə müraciət eləmə hüququ var və tələbatı var. Və bu tələbat ödənilmədikdə qadın istər-istəməz əlverişsiz şərait. Yəni burada bərabərlik o birin birə getmək deyil, 5-in birə getmək bərabərlik deməkdir. Çünki ehtiyac əsaslıdır. Söhbət ədalətli bərabərlikdən gedir. Mən bir anladım. Yer gəlmişkən bu insan haqqları məsələsi, insan haqları ilə bağlı olan problemlər və qadın hüquqları ilə bağlı olan problemlər zaman-zaman cəmiyyətimizdə bunları paralel də dəyərləndirirlər, amma bunları ayrı-ayrılıqda dəyərlər. Siz necə düşünürsünüz? Hər iki problemi eyni kontekstdən dəyərləndirmək mi doğrudur, yoxsa ayrı-ayrı? Çox sağ olun, çox yaxşı sualdır və burada yanaşma belədir. Əvvəla onu deyim ki, əlbəttə ki, qadın hüquqları insan hüquqları sisteminin bir parçasıdır. Amma nədən qadın hüquqlarına özəlliklə bir ayrıcana diqqət yetirilir və ümumiyyətlə bir məfhum olaraq bu konsepsiya ortalığa gəldi? Çünki bir çox hüquq pozuntularında, insan hüquqları pozuntularının səbəbində qadınsan sözü cavabı varsa, bu artıq qadın hüquqları deməkdir. Yəni, onun səbəbində deyək ki, yaxşı idarə etmə deyil, sosial-iqtisadi sistem deyil, bilməyən, korrupsiya halları deyil, deyək ki, qanunun aliliyi deyil, məhz qadın olduğu üçün müəyyən ayrı seçkili ucubatından bu pozuntular baş verirsə, buna qadın hüquqlarının pozuntuları deyirlər. Və əlbəttə ki, qadın hüquqları anlayışı məhz buradan qaynaqlanıbdır. Amma bütövlükdə heç bir ölkə bunu deyə bilməz ki, mən ümumiyyətlə insan hüquqlarım vəziyyətim yaxşıdırsa, mən qadın hüquqları ondan pisdir və yaxud da bunlar çox bir-birinə əlaqəlidir. Qadın hüquqları, deməli, insan hüquqlarından bağlı olan tərəfi odur ki, eynən ilk qatını götürəndən sonra, yəni qadın yumşaq qatını götürəndən sonra çox ciddi siyasi amillər ortalığa gəlir. Yəni burada əgər ölkədə hüquq mühafizə sistemi ilə bağlı problem varsa, əgər ədalətli deyək ki, məhkəmə sistemi yoxdursa, əgər korrupsiya və rüşvət sistemi mövcuddursa, ümumiyyətlə yaxşı idarə etmədə problemlər varsa, qanun aliliyi qorunmursa, o zaman əlbəttə nə insan hüquqları müstəvisində, nə qadın hüquqları müstəvisində ədalətdən söhbət gedə bilməz. Ona görə bunlar ikisi bir-bir ilə çox əlaqəlidir, amma yenə də insan hüquqları yetir, qadın hüquqlarına ayrıca baxmağa gərək yoxdur kimi də bir halımız yoxdur. Çünki qadın hüquqları məhz qadınsan deyə bu sənin başına gələcək, bu məhdudiyyət qoyulacaq, bu çətinliklə üzləşəcəksən deyə bir kontekst yaranır deyənə qadın hüquqları məsələsi ortalığa gəldi. Çox təşəkkür edirəm. Bizim üçün qadın hüquqları deyəndə ən azından Azərbaycan gerçəyində qızların problemi, erkən evlilik, təhsildən yayılma məsələləri də həmişə qabarıb bu problemlər, bunu etiraf etməliyik. Necə düşünürsünüz, Mehriban xanım? Son illərdə bu sahədə müəyyən irəliləyişlər varmı? Yəni, əlaqədar qurumların bununla bağlı atdığı addımları, bununla məşğul olan qurumlar var hər halda. Qənaət bəxşdirmi? Ümumiyyətlə, bu problem Azərbaycanda nə qədər həll olur? Mən istəyərdim ki, bu həm uşaqları, qızların təhsildən yayılması haqqında, həm də erkən evlilik haqqında fikrinizi eşidək. Mən sizə deyim, pandemiyadan əvvəl müəyyən belə yaxşı bir mexanizm qurulmuşdu və monitor mexanizmidir. Belə ki, rayonlarda təhsil, o cümlədən
evlilik və yaxud məsələn selektiv abort, digər məsələlər işçi qrupları səviyyəsində nəzarətdədir və erkən nikahın azalmasına doğru gedirdi və bu problem demək olar ki, azalma ilə bağlı dinamika azalmağa doğru gedirdi. Pandemiya dövründə kifayət qədər bu məsələlər latent qaldı və nəzarət mexanizmi olmadı və yaxud tutaq ki, nə toylara nəzarət mexanizmi oldu, məktəbdə müşahidə etmək olmadı ki, uşaqlar dərsə gəlir və yaxud gəlmir. O cümlədən erkən nikah halları çoxalmağa başladı, ailələr bir ev içində toy etmədən uşaqlarını birləşdirdilər. Bu yaxında bir məsələ var idi. Müəyyən oldu ki, pandemiya dövründə ailələr onları evləndirib. Yəni bu rayonlara gediş mümkün olmadı, qapalılıq şərait oldu və ailələr bu fürsətdən istifadə edib öz qızlarını ərə verməyə çalışdılar və bunu həyata keçirdilər. Və o mexanizm pozuldu, bərpası məsələsi biraz vaxt apardı, hələ də aparır. Yəni biraz sistem elə bil ki, pozuldu. Hazırda kifayət qədər məsələn Daxili İşlər Nazirinin yaxşı bir sistem qurub, bu həm Bakı Şəhər Baş Polis İdarəsi, həm Daxili İşlər Naziri. Bütün tərəflər, hansılar ki, iştirakçı tərəflər var, məsələn, uşaqlarla bağlı icra hakimiyyətində qeyyumluq şöbələri və yaxud komissiyalar digəri. Bu WhatsApp qrupları yaradılıb və biz orada operativ olaraq müəyyən olunan hallar olanda dərhal QHT-lər də var orada, o məlumatları dərhal ötürür. Və çevik də reaksiya var. Bax, müsbət tərəf odur ki, dərhal burada Ali Qadın Komitəsinin üzvləri, Sosial Xidmət Agentliyinin üzvləri, təbibdən, tibbi sığortadan, bütün iştirakçılar orada var və bu baxımdan bu müasir bir yanaşmadır, texnoloji yanaşmadır, amma effektiv yanaşmadır və dərhal da reaksiya verilir. Məsələn, bu yaxınlarda küçə uşaqlarla bağlı. İlcə bir də görürsünüz ki, mesaj gəlir ki, filan yerdə də heterlərdən deyirlər ki, filan küçədə filan uşağı gördük və dilən. Dərhal operativ olaraq ərazi üzrə polis gedir və o uşağı aşkarlayır, sığınacağı yerləşdir. Bu proseslər gedir. Erkən yaxından bağlı. Məlumatlar rayonlardan gəlməlidir və bir çox hallarda rayon qeydlərinin aktivliyinə çox böyük ehtiyacı var ki, onlar o aşkarlama ilə bağlı ciddi məşğul olmağa başlasınlar. Bəziləri bu proseslərə qoşulur, bəziləri məsələn görürsünüz ki, o həmin rayonlarda qeydlər ya yoxdur, ya aktiv deyil. Bax, bu baxımdan bir əsələ boşluqlar var və biz bir də görürük ki, belə problemlər yaranır. Və yaxud məsələn, bu təhsildən yayılma məsələsi ilə bağlı. Təhsildən yayılmanın özü ilə bağlı da, məsələn, elə rayonlar var ki, biz bilirik ki, o rayonlarda 4-cü, 5-ci, 6-cı siniflərdən sonra məktublaşdırmağa çalışılır. Problemin kökündə əslində mahiyyətcə uşağı təhsildən yayındırmaq deyil, uşağı qorumaq məsələsidir. Mən yenə də bu məsələyə belə baxıram ki, daha çox qorumaq instinkti və qorumaq xüsusiyyətinə görə əgər qadının təhlükəsizliyi, uşağın təhlükəsizliyi təmin olunursa, o halda bəli, istənilən valideyn istəyir ki, onun uşaqları olsun. Əlaxüsusda Azərbaycan ailəsində uşaqlarının, qız uşaqlarının oxuması, oğlanların oxuması çox belə simulaşdırıcı bir mövzudur ki, onlar çox istəyirlər ki, onların uşaqları daha təhsilli olsun, daha yaxşı yaşasın. Amma bu stereotiplər ki, son zamanlar daha da qatılaşır və müəyyən rayonlar var ki, bəzən görürsünüz, mətbuatın özündə bir məlumat gəlir ki, filan rayonda filan müəllim filan hərəkət edir. Bundan sonra görürsünüz ki, uzun bir proses başlayır ki, uşaqlar təhsildən yayınır. Ümumiyyətlə, verilən məlumatların üzrünün hansı təsirə malik olması, mətbuata gedən məlumatın o digərlərinə qarşı hansı fəsadə olacağı ölçülməlidir. Mətbuat bilməlidir ki, verdiyim məlumat qadın hüquqlarına, uşaq hüquqlarına, təhsilə və yaxud gender məsələləri nə qədər təsir edir. Bu başlıqlar mənim uşağımın həyatına və yaxud digərlərin uşağına hansı zərər verəcək? Bunları bax, birgə oturub müzakirə etməli. Təəssüf ki, indi daha çox reyting məsələsi var, sayt toplamaq məsələsi var və onların fəsadlarını hesablamaq yoxdur. Bu isə göründüyü kimi görürsünüz, məsələn, mən neçə dənə hadisə görmüşəm ki, məktəblə bağlı məlumat gedəndən sonra kütləvi şəkildə uşaqlarını biraz gecikdirmək, ləngitmək və məktəbi buraxmamaq meyilləri artmağa başlayır. Amma belə hallarda gərək qurumlar ortaya çıxsın, mesaj versin, o cəzalanma ilə bağlı məlumatı versin ki, insanlar görsün ki, yox, təhlükəsizlik tədbirləri var və qoruma mexanizmi mövcuddur. Bu baxımdan deyirəm ki, belə məsələlərdə ciddi məsələdir.
Şahin xanım, Mehriban xanım qeyd edir ki, rayonlarımızda daha çox erkən nikahlar qeydə alınır. Rayonlarımızda daha çox baş kəndlərində də var indi ucqar kəndlərində də ola bilər. Özəlliklə pandemiya dövründə əl çatmaz oldu regionlara çıxış. Ümumiyyətlə ağılda belə bir sual yaranır ki, bu gender bərabərliyi paytaxtda mı daha çox pozulur yoxsa regionlarda? Bunun əsasən necə deyərlər, paytaxt və kənd xüsusiyyəti ilə şəhər xüsusiyyətində müəyyən bir gender bərabərliyin pozulmasında bir fərq var mı ümumiyyətlə yerli bəli. İmkanlarla? Bəli, var. Əlbəttə ki, Bakı daha inkişaf edilmişdir və ümumiyyətlə Bakı və böyük şəhərlərdə situasiya bir qədər fərqlidir. Bu demək deyil ki, bu şəhərlər Bakı daxil olmaqla azaddır bu problemdən. Əlbəttə ki, yox, bu problem mövcuddur və bu hər miqyasda biz bunu görürük. Lakin bayaq qeyd elədiyim o bir neçə meyyar var ki, biz hansı meyyarla gender bərabərliyi ölçürük? Bərabər hüquqlar, bərabər imkanlar, bərabər resurslar və bərabər müdafiə. Müdafiə resurslar deyəndə həm də çatımlılıq nəzərdə tutulur. Bax, hüquqlardan savayı digər bəndlər hamısı regionlarda daha az çatımlıdır. Çünki nə müdafiə mexanizmləri istədiyimiz kimi qurulmayıbdır, nə deyək ki, resursların çatımlığı, nə bütövlükdə imkanlar baxımından, yəni təhsil özü-özlüyündə önəmlidir sözsüz ki, amma təhsilə uşağını göndərən istər qızı, istər oğlanı, bir də ona əmin olmalıdır ki, sabah bu uşaq dərsi məktəbini qutarandan sonra universitetə qəbul olub, oranı da bitirəndən sonra bir yaxşı ləyaqətli iş tapacaq və ləyaqətli həyat sürə biləcək. Bugün hər işsizliklə bağlı hələ də problemlər yaşanmaqdadırsa və müxtəlif səviyyələrdə deyək ki, yaşanmaqdadırsa, yəni müxtəlif sahələr üzrə ümumiyyətlə iş imkanları çox məhduddursa, əlbəttə ki, o qədər də cəlbedici gəlmir təhsil. Üstəlik də biz gərək etiraf eləyək ki, təhsilin də səviyyəsi istədiyimiz kimi deyil, keyfiyyət səviyyəsi. Yəni, təhsilin özündə də xeyli məsələlər var ki, hələ də diqqətimizi çəkir hər birimiz valideyn. Deyək ki, övladlarımız, nəvələrimiz gedir məktəbə və biz bunu əyani gündəlik şəkildə çatışmamazlığı görürük. Ona görə mən hesab edirəm ki, bütövlükdə haqlar baxımından bərabərlik olsa da imkan, yəni bugün əgər müdafiə sistemi bərabər qurulmayıbsa, bugün qadın təşkilatlarının daha çox cəmləşdiyi yer Bakı şəhəri və digər şəhərlərdirsə, rayonlarda faktiki olaraq təşəbbüs qrupları çox azdırsa, ümumilikdə bir ictimai nəzarət mexanizmi formalaşmayıbsa istədiyimiz kimi, əlbəttə bu bərabər olmayan mexanizm deməkdir. Daha sonra resurslar və digər imkanlar deyək ki, xaricdə oxumaq ilə bağlı, yəni təhsili birinci normal qurtarmalısan ki, daha sonra onun davamiyyəti ilə bağlı bir əminliyin olsun. Ona görə xülasə bir sözlə qeyri-bərabərdir vəziyyət. Amma Bakıda da biz çox ağır situasiyalardan üz-üzə qalırıq və görürük ki, heç də Bakıda olmaqla biz deyə bilmərik ki, tamamilə bu məsələ həll olmuş olur və bayaq düz qeyd olundu ki, Bakı ətrafında olan o kəndlər, 32-33 kəndimiz var ki, ümumiyyətlə Bakı paytaxtla elə bil o kəndlər arasında sanki bəzən bir əsr zaman fərqi varmış ki, nədən insana gəlir. Bu burada da elə yenə də təhsilə birinci çatımlılıq məsələsi, yəni insanlar meyilli deyillər uşaqlarına axıra qədər oxudursunlar. Baxmayaq ki, burada da bir təzad yaranır. Bir yandan müasirləşmiş artıq bir yanaşma var. Hamı bilir ki, məsələlərin açarında məhz təhsil durur. Digər tərəfdən də təhsilimizin keyfiyyətsizliyi. Bir də bəlli bir təbəqə var ki, onlar ümumiyyətlə uşaqları oxutmağa meyilli deyil. Yadınızdadırsa, bir neçə ay bundan əvvəl kezlardan birində bir qız cavan gəlini öldürülməsində ananın müsahibəsi var idi mediada və ana deyirdi ki, mən ümumiyyətlə başa düşə bilmirəm bu zorakılıq nədən baş veribdi, niyə onun həyat yoldaşı narazı idi, mən uşağımı 5-ci sinifdən çıxardıb evdə otuzdurmuşdum, uşaq tərtəmiz uşaq idi. Yəni, burada inanın ki, bütün hətta yadınızda ki, sosial mediada bir xeyli müzakirələr oldu, yəni bütün elə bir ictimai qınaq obyektinə ana çevrildi, zoraki ər deyil ki, sən 5-ci sinifdən uşağı qoymağı sanki bir lüks ki, sanki bir yaxşı bir əməl kimi təqdim edirsən. Yəni, bu təfəkkür dəyişməlidir və təhsilin dəyəri təkrar təqdim olmalıdır. Və erkən nikahlara gəlincə, valla onun da
çox konkret mexanizmları var. İlk öncə qanunvericilikdə o istisna məqamı yığışdırılmalıdır. Yəni 18 yaş zaten bərabərdir, amma biz 1 ildə möhlət vermiş kimi oluruq ki, bəzi istisna hallarda xəstəlik və s. bundan çox sui-istifadə olur. Yox, şərait məsələdə müzakirə olunur. Ümumiyyətlə o yəqin ki dəyişəcək. Daha sonra biz bilirik ki, hətta belə bir yəni bir norma da var, hüquqi norma da var, amma təəssüf ki, onun icrasına çox da əməl olunmur. Bu da dövlət nigahına almadan qeydiyyata alınmadan dini niqaha gedilməsi məsələsi. Yəni, yayğındır cəmiyyətdə. Bu çox yayğındır və bu kəbin kəsmə məsələsi özü-özlüyündə yəni pis hal deyil, amma bu mütləq dövlət qeydiyyatından sonra olmalıdır. Yəni, o şəhadət nəməni görməyən dini, deyək ki, o kəbini bağlayan insanlar əlbəttə ki, cəzalanmalıdır. Çünki bu bir xeyli qarşısını alacaq və biz cəmiyyətdə bir də bunu görürük ki, əksər vaxtı yaşı çatmayan insanları məsələn, yaha bu cür sövq edirlər. Daha sonra da çox nadir hallarda onlar təzən gedib dövlət qeydiyyatına olan niyaha baş vururlar və bu da qadına hansısa bir situasiya baş verəndə deyək ki, əmlak məsələsi ortalığa düşəndə, digər hüquq məsələləri çıxanda qadını əlbəttə ki, əzəldən əlverişsiz vəziyyətə qoyur, çünki dövlət dini niyahı niyah kimi tanımır. Ona görə, yəni bu erkən niyahlarla bağlı bu bir neçə dənə sistemli yanaşma tətbiq olunsa, məncə onun qarşısını almaq olar. Amma daha uzun müddətli böyük bir effekti istəyiriksə, şuuru effekti istəyiriksə, dayanmadan, hətta belə bütün vasitələrin cəlb olunması ilə və əlbəttə ki, kütləvi informasiya vasitələri də başda olmaqla maarifləndirmə və təhsil məsələlərinə diqqət yetirməliyik. Maarifləndirmə yəni cəmiyyət arasında, təhsil də bütövlükdə gənc nəsillərin fərqli gendera həssas yanaşma ilə böyüməsində, yəni şuuru şəkildə bərabər hüquqlu insanlar kimi yetişsinlər deyənə və o şuurda dəyişiklik olsun deyə biz əlbəttə ki, təhsilə daha ciddi baş vurmalıyıq və gender məsələsi ümumiyyətlə təhsilinin inteqral bir hissəsi olmalıdır. Əslində, mənim son sualımın müəyyən hissəsini siz cavablandırdınız ki, bu problemi necə həll edək? Əlavəniz yoxdursa, son olaraq eyni sualla Mehriban xanıma eşidək ki, bu problemi necə həll edək? Hər halda bu problemin bayaq verilişimizin əlində əvvəlində dedik ki, bu artıq fundamental problemə çevrilib və həlli yolları nədən ibarət? Siz Kanada'da böyle bir söz var, gender eğneği. Yani meselelere bazen gender eğneğinin bakmağı öğretmek lazım. Təəssüf ki, bazı hallarda, hatta parlamentte hansısa meseleleri müzakirə olanda kişi deputatlar görürsünüz ki, bu gender eğneğini takmır ve stereotiplerle ve bilirsiniz mesele ondadır ki, əksər insanlar eyni formada eyni mühitdə tərbiyə aldığından və böyüdüyündən, ətrafdan canını gördüyünə görə hələ ki, bu uşaqlıqdan öyrənilməlidir. Baxçalardan öyrədilməlidir, o gender eynərinə baxır və məktəblərdə bu məsələlər müzakirə olunmalıdır. Baxın, məktəblərdə bəzi hallarda elə mövzular var ki, müəllimlər cürət eləmir onu müzakirə eləmək, istəyirlər eləsinlər. Amma valideynlər buna qarşı çıxır. Ciddi agresiyalarla üzləşirlər müəllimlər və deyirlər ki, sən mənim uşağımla bu mövzunu niyə müzakirə edəməlisin? Və belə bir təəssürat var və ya fikir var ki, yox, uşaqla arada pərdəni qaldırmaq onun ilkən ayılması və yaxud inkişafına təsir eləyəcək, uşaq daha çox şey biləcək və o başqa məsələləri düşünəcək, təsirə düşünməyəcək. Yəni, belə bir stereotip də var. Əslində, uşaqlar hazırda bilirsiniz, çoxları internetdən istənilən məlumatları əldə edə bilər. Amma bu məlumatların bəziləri yanlış olur, bəziləri böhranlı, yəni biraz təhlükəli məlumatlar olur o baxımdan. Mənə elə gəlir ki, biz daha çox gender eynəyini takmaq öyrənməliyik. O halda ola bilər ki, biz problemləri daha tez və daha sürətli. Bu da ki, istəklə də bağlıdır. Bəzən istənilən bizim müzakirə etdiyimiz dostlarımız olsa belə yaxşı bir fikir mübadiləmiz var, ancaq məqamda o razılaşmaq istəmir, heç qəbul eləmək istəmir. Bəzi hallarda deyirlər ki, bu kişilər qadınların sözünə baxması onun nüfuzunu aşağı sala bilər. Bu stereotiplərdən azad olsaq, mən elə gəlir ki, ümumi mədəniyyətimizdə də o bərabərliyə meyillik var. Və türk xalqlarının üzünün kökündə bərabərliyə meyillik, qadına qarşı, qadının əməyinin qiymətləndirilməsi, qadına münasibət həmişə bir mədəni faktor olaraq ortada olur.
Və düşünürəm ki, biz buna nail ola bilərik. Çox təşəkkür edirəm. Şəhər xanım, əlavəniz yoxdur mu? Mən bircə yekun demək istəyirəm ki, cəmiyyətin hər bir sektorunun bu işdə rolu var, payı var və məsuliyyəti var. Və bugün dövlətin də əlbəttə ki, rolu çox böyükdür. Cəmiyyətin də və ayrı-ayrı deyək ki, biznes, media, akademik sektor, amma bir də qeyri-hökumət təşkilatı sektoru var ki, bildiyiniz kimi 2013-cü ilin sonundan etibarən təəssüf ki, bir böhran dövrünü yaşayır və qadın hüquqları ilə məşğul olan təşkilatlar zaten o dövrdən öncə də cəmi 5%-dan aşağı hissəsini təşkil edirdi. Bugün bütün QHT sektorunun hardasa yaxşı halda bir 5-də 1 faizi qalıbdır, 5-də 1-i qalıbdır. Hesab edin ki, bu 20% deməli, əgər qadın təşkilatlarına da şamil olunsa, bu hardasa yəni doğrudan da bir ovuc təşkilat deməkdir. Ölkənin yükü ilə yetərli resursumuz yoxdur bizim. Ona görə zaten az idi onsuz. Zaten az idi. Biz onsuz da çətin idi. Yetərincə özümüzə spesifik sualla problemlərimiz vardı. Amma bir də 13-dən etibarən çox qabarıq bir, çox pis vəziyyətə düşdük. Ona görə mən fürsətdən istifadə edərək bir daha çağırış eləmək istəyirəm ki, qeyri-hökumət təşkilatlarının mümbit işi üçün mümbit şəraitin yaradılmasına müəyyən adımlar atılsın və bu tezliklə baş versin. Əks halda cəmiyyətin bir çox fəsadları ilə üz-üzə qalacaq. Çox təşəkkürlər. Şəhlə İsmail, Rasional İnkişaf Uğrunda Qadınlar Cəmiyyətinin sədri və Təmiz Dünya Qadınlara Yardım İctimabiliyinin sədri Mehriban xanım Zeynalova. Hər ikinizə təşəkkür edirəm. Dəyərli izləyicilər, gender bərabərliyi və onun bu sahədə olan problemlərin həlli ilə bağlı kanunus efirində söhbətimizin sonuna gəldik. Sağ olun, sağlıqla qalın.